Mahlə, necəsən? Neynirsən? Sağ ol, Asmar. Yenə futbola baxırsan, hamı futbola baxır elə. Mahlə, gec giriyor, əzizim. Bəlkə başlayaq. Son olaraq bu hesaba baxın. Yox, futbol artıq bitib, maqim vaxtıdır. Gəl, dur, gözləyə bilməkdir. Qonaq gəl. Sən yenə nəyə əsəbisən, belə deyinirsən? Əsəb olaram da, day. Qohuma zəng eləyirəm ki, biraz danışım, deyir, futbolu baxarıq, sonra danışarıq. Nə bilim, qonşun qapısını döyürəm, deyir, futbolu baxırıq, sonra gələrsən. Sənə deyirəm ki, gəl verişə başlayaq, futbolu baxın. Dur da, dur, artıq bezdirmək sizin bu futbolunuzdan. Gəl, salamlaşmalıyıq. Başla. Salam gənclər, Maqin yeni buraxılışında xoş gördük hər birinizi. Bu buraxılışda da yenə fərqli bir mövzu ilə sizin qarşınızdayıq. Dəyişən münasibətlərdən danışırıq, xüsusilə də qonşuluq və qohumluq münasibətlərindən. Amma gəlin əvvəlcə, qonaqlarımızla birgə bunu müzakirə etməzdən qaba, böyüklər arasında keçirdiyimiz kiçik bir sorğunu izləyək, daha sonra isə başlayaq. Olarmən hələ ki, hesaba bax. Sorğu vaxtıdır, bax. Bəli, maqlar, Azərbaycan xalqını uzun müddət düşündürən suallardan biri də, uzaq qohum yaxşıdır, yoxsa yaxın qonşu? Elə biz də bugün bu sualı yenidən həm vətənlərimizə verəcəyik. Görəsən, onlar bugün nə düşünürlər? Getdik. Uzaq qohum yaxşıdır, yoxsa yaxın qonşu? Yaxın qonşu. Məncə heç birini, olsa heç birini əlim satmır. Yaxın qonşu. Mənə görə insanın insana fərq var, mən özümə görə yaxın qonşu deyərdim, çünki qonşularım daha yaxşıdır. Yaxın qonşu. Uzaq qohum əl çatmaz da ola bilər, amma yaxın qonşu həmişə əl çatandır. Uzaq qohum. Bəs sizə görə? Mənə görə yaxın qonşu daha yaxındır. Yaxın qonşu. Heç biri. Yəqin ki, yaxın qonşu yaxşıdır. Məncə yaxın qonşu. Nəyə görə belə düşünürsünüz? Qohumlarda mənim zəhrim gedir. Yəni uzaq qohum özü də lap belə zəhrim verir də. Yəni yaxın qonşu ona daha mehribandır. Mən yaxın qonşu daha yaxındır. Nəinki uzaq qohum. Qohumlardan heç birinə xeyir gəlmir çünki. Uzaq qohumlardan yəni çox yaxşı görməmişik ki, qonşudan. Qonşudan daha çox görmüşük yaxın qonşudan. Məncə yaxın qonşu yaxşıdır. Ki düşünürəm ki, onsuz da yaxın olsa da, uzaq olsa da qohumlar heç bir yaxşı deyil məncə. Mənim üçüncə yaxın qonşu daha yaxşıdır. Yəni qohumlarımı demirəm, yaxın qonşu daha yaxşıdır. Bəzi paxıl qohumlarım var. Necə deyərlər? Mən şəxsən yaxşı günümə sevinmir. Mən universitetə qəbul olanda heç sevinmirdilər. İndi güya sevinmiş kimi özlərini aparır, amma paxıllıqlarını yəni çox biruza verirdilər. Uzaq qohum, yaxın qohum yoxdur, yaxşı insan var. Yaxşı insan hər yerdə yaxşıdır. Sujetimizi izlədiyi studiyamızın qonağı İncəsənət Universitetinin kafedra müdürü, dosent və əməkdar artist Azad Şükürovdur. Xoş gəlmişsiniz, Azad müəllim. Xoş gördük, xoş gördük sizi. Azad müəllim, xoş gəlmişsiniz. Çox sağ olun. Bugün biz qohumluq və qonşuluq münasibətlərindən danışırıq. Gəlin əvvəlcə bunların gənclər tərəfindən danışaq ki, sizcə gənclərin hal-hazırda qohumluq və qonşuluq münasibətlərinə yanaşması necədir? Necə qiymətləndirirsiniz? Əvvəla fürsətdən istifadə edib deyim ki, biz elə içimən qarışıq, uzun müddət gənclərlə bağlı qeyri-obyektiv fikirdə olmuşuq. Bizim gənclərimiz belədir, bizim gənclərimiz telefon gəncləridir, kompüter gəncləridir. Amma bu 44 günlük müharibə sübut elədi ki, Azərbaycan gəncliyi ən sağlam gənclikdir, ən vətənpərvər gənclikdir və vətən uğrunda, mədəniyyət uğrunda, qeyrət uğrunda qurban getməyə hazır olan bir gənclikdir. Mən gənclərlə işləyirəm adətən İncəsənət Universitetində. Ona görə mən gənclərlə dostum. Yəni 44 günlük müharibədən sonra yox. Elə əvvəl də mən onlardan dost olmuşam. Hərdən birdən mən öz yaşımdan olan nümayəndələrə də deyirdim ki, bəlkə biz gənclər haqqında səhv eləyirik. Və bu müharibə sübut elədi ki, biz onlar haqqında müəyyən mənada səhv düşünmüşük həmişə. Bugün Azərbaycanda çox sağlam, çox savadlı gənclik var. Ətrafımızda baş verən hadisələrə qarşı sağlam münasibətləri var. Lazımsız o etika qaydaları ki var, lazımsız etika qaydaları. Ondan kənardılar. Yalandan kiməsə hörmət eləyim, kiminsə xoşuna gəlim deyə bu addımı atım keyfiyyətlərindən kənardılar. Düzü-düz əyrini əyri danışan gənclikdir. Onlarla da elə gənclərlə də yola getmək elə də asan deyil. Bunun üçün, bəli. Bunun üçün gərək sən özün müəyyən mənada hazırlıqlı və onları başa düşən ağsaqqal olasan, böyük olasan, pedaqoq olasan, müəllim olasan ki, onları başa düşəsən. Bax, bu problemlər, bu başa düşülməzlik problemi müəyyən qohumluq əlaqələrində, qonşuluq əlaqələrində də özünü göstərir. Məsələn, mən çox tez-tez rast gəlirəm. Bizim vaxtımızda belə deyildi, bu nədir? Hə?
Müqayisədə böyüklərimizdən eşidilir. Ha, mən bir şeyin dəleyinə, elə bir başa deyəcəm. Məsələn, elə şeylər var ki, onlar ola bilər ki, bir 50 il bundan qabaq, 60 il, 100 il bundan qabaq o məsələlərə ciddi fikir vermək məsləhət idi. Amma indi artıq zəmanə dəyişib, münasibətlər dəyişib, ailə münasibətlərində xüsusilə münasibətlər dəyişib. Sən cavansan deyə elə dözməlisən məsələsi var. Bu əslində düz deyil. Əlbəttə. İstər yeni ailə qurmuş gənclərdə xanım və yaxud da bəy dəxli yoxdur. Hər ikisinin müəyyən hüquqları var, onlar qorunmalıdır. Əlbəttə. Həm böyüklər tərəfindən, xüsusilə qaynata və qaynana tərəfindən, yaxın qohumlar tərəfindən bu münasibətlər nəzərə alınmalıdır. Və nizamlanmalıdır. Nizamlanmalıdır, bəli. Bu nizamlama prosesi də elə baş verməlidir ki, müəyyən məqamlarda heç o gənclər başa düşməsinlər ki, hiss eləməsinlər ki, sən bu məsələyə müdaxil eləmişsən və sən bu məsələni yoluna qoymuşsan. Qoyulə bilsinlər ki, özləri bu məsələni yola qoyublar. Məsələnin bir tərəfi də var. Sən gənc olanda necə olmuşsan? Sən gənc olanda bu məsələlərə necə münasibət bəsləyirdin? İndi sən onu başqasından necə tələb eləyə bilirsən? Sənin mənəvi haqqın varmı bunu tələb eləməyə? Bu çox vacib məsələlərdir. Ona görə də onları elə olduğu kimi qəbul eləmək lazımdır. Gənc ailənin problemləri çox olur. Söhbət maddi problemlə getmir. Burada müəyyən lazımsız müdaxilələr var. Lazımsız qaynana müdaxiləsi, lazımsız qaynata müdaxiləsi, bəli. Lazımsız qohum-əqrəbə müdaxiləsi. Bəli. Və toyda görürsən, falan kəsin qızına gördün, necə geyinib gəlmişdi. Elə də geyinə gəlin olar. Sən niyə bu gəlinin başını bıraxmışsan? Qaynatı, canım, sən cavanlıqda bəyəm özünə fikir verməmsən, rahat geyinməmsən. İndiki geyim dəb odur da. Həqiqətən dərs dadında bir söhbət olur sizinlə. Amma yəni qohumluq və qonşuluq anlayışları nisbətən dəyişə bilər də. Düz deyil? Bəli, elədir. Bilirsiniz, çoxlu atalar sözləri var bundan bağlı. Qonşu qonşu olsa kör qız ərə gedər. Hətta görürsünüz. Yəni qonşulardan çox şey asılıdır əlbəttə. Əvvəla sənin qonşun gənc ailədirsə, sən yeri gələndə onlara qarşı bir isti münasibət bəstəsən, bir bayramda tutalım qapılarını açıb bir şirniyyatla versən ki, biz qonşuyuq sizlə, gəlin, gedin, çəkinməyin, gəncsiz, bəlkə bir çətinliyiniz var, bəlkə bir probleminiz var, utanmayın, deyin. Yoxsa, baxma da, müəyyən qonşuluq münasibətlərində biraz mənfi, negativ tərəflər də var. Bu məsələlər işləri körlüyür biraz. Yəni, biz bir-birimizə qarşı diqqətli olsaq çox yaxşı olar. Belə çıxmasın ki, mən bütün danışığım boyu yalnız gəncləri müdafiə elədim, elə deyil. Gənclərin də arasında biraz ipə-sapa yığışmayanlar var, biraz nadinçlər var, biraz az mütaliə eləyənlər var. Bizim mənə elə gəlir ki, mənim şəxsi fikrimdir, gənclərimizin çox böyük problemi bugün mütaliə ilə bağlıdır, təhsillə bağlıdır. Mən çox gənclərə rast gəlirəm ki, 20-25 yaşı var, 30 yaşı var, hələ bir dəfə teatrda olmayıb. Əcəba, mümkün olan şey deyil. Gələşsən, özünə fikir verəsən, bir teatra getmək lazımdır. Kimlə görüşmüz artıq? Bəli, bir konsertə getmək lazımdır. Ruhunu doyuraq. Heç olmasa ildə bir dənə kitab oxumaq lazımdır. Heç olmasa, mən demirəm ki, hələ daimi sənin stolunun üstündə ədəbiyyat olsa pis olmaz. Biraz dünya ədəbiyyatı, biraz öz ədəbiyyatımız. Şükür Allaha, bugün Azərbaycanda dünya ədəbiyyatının bizim dilimizə tərcümə olunmasında demək olar ki, problem yoxdur. Böyük bir tərcümə mərkəzi var. Çox gözəl də tərcümələr var. Tərcümə eləyirlər. Mən diqqətlə izləyirəm və gənclərə məsləhət görürəm ki, filan kitab təzə tərcümə olunub. Gedin, kitabxananı alın, oxuyun. Təbii ki, deyəcəklər ki, böyük də gərək böyük olsun axı. Ondan da razıyam. Amma biraz da nadincə olmasınlar gənclər. Çox da lazımsız məsələlərə uymasınlar. Amma mən şəxsən televiziyada olduğum üçün bunu demirəm. Mən gənclərə çox inanıram və xüsusilə Azərbaycan gəncliyini çox qiymətləndirirəm. Azad müəllim, ümumiyyətlə, bayaqdan da bizim gəncliyimizdən danışırıq. Amma bizə maraqlıdır ki, bəs sizin gəncliyiniz necə olub? Sizin gəncliyinizdə qohumluq, qonşuluq münasibətləri necə olub?
Evvel var idi Oktyabrat, Oktyabr. Sonra gelirdi Komsomol. Sonra gelirdi Komünist Partiyası. Ve bunlar gençliği idare edirdiler. Gençliği müəyyən çerçeviye salırdılar. Əməlli başta gençliğin hayatına müdaxil edirdiler. İdare edirdiler. Bunun müsbət ve mənfi tərəfləri vardı. Bilirsiniz, o qadağalara karşı əslində bütün insanların psixologiyasında var. Qadağaya karşı bir üsyan mesela bir mənfi münasibət bəsləmək. Sovet hökumətində de bu qadağalar çoxdu. Bu qadağaların çoxluğunun müsbət tərəfi olduğu kimi mənfi tərəflər də var idi. Amma müasir gənclərdə bu yoxdur, şükür Allaha. Sərbəstdilər, rahatdılar, istədikləri mövzuda danışa bilirlər, istədikləri mövzuya əl atıb götürüb oxuya bilirlər, dünyanın istədikləri filmlərinə baxa bilirlər. Bizim gənçliyimizdə bu qadağalar vardı, biz hər filmə baxa bilmirdik. Eşidirdik ki, tutalım, Almaniyada belə bir film çıxıb ortalığa, tutalım, Cannes festivalında yaxşı yer tutub, amma o filmi SSR-yə bıraxmırdılar gəlsin. Gələndə də qayçılayırdılar müəyyən yerlərini saxlayırdılar. Çoxdur belə misallar. Senzuralar göstərir. Var idi. Bəli, lazımsız senzuralar var idi, lazımsız kvadratlar, çərçivələr var idi. Və bu çərçivələr də yaşam tərzinə, mühitə mənfi təsir eləyir. Elə mövzu Qarabağdan düşdü. Biz bilirik ki, müharibəyə qədərki dövrdə insanlar yaşadıkları o rayonlarda istər qohumluq münasibətləri, istər qonşuluq münasibətləri çox yaxşı olub. Bəs sizcə müharibənin buna təsiri nə dərəcədə oldu? Yəni, hazırda burada yaşayan insanlar onu qoruyub saxlaya biliblərmi, yoxsa müharibə ilə birlikdə o da mı gedib? Bilirsiniz, mənim müşahidələrim onu göstərir ki, bu qoruyub saxlama məsələsində vəziyyət elə də ürək açan deyil. Deyil. Məsələn, tutalım, cənub bölgəsində, qaşqınlıq dövründə cənub bölgəsində yerləşən tutalım, Qarabağlı oranın adətənəsini tamam götürüb. Bəli. Amma Qarabağın özünə aid adətənəsi vardı, folkloru vardı. Bunu təzdən bərpa eləmək, bunu təzdən özünə qaytarmaq biraz çətin olacaq. Məsələn, o şəhərlər ki, dağılıb yerində gözəl şəhərlər tikiləcək, tutalım Ağdam götürək. Təbii ki, o köhnə Ağdam olmayacaq və bunu normal qəbul eləmək lazımdır. Burada heç bir aqresiv təpki lazım deyil. Çünki yerlə yeksan olunub. O Ağdamı təzdən olduğu kimi bərpa eləmək ən azı, üzr istəyirəm, qeyri-sağlam münasibətdir. İnkişaf lazımdır. Ən azı. Gözəl bir Ağdam olacaq. Yeni bir Ağdam olacaq. Dünyanın ən gözəl şəhərlərindən biri olacaq. Amma ora Ağdam şəhəri olduğu kimi qalmadığı üçün Ağdamlılığı xüsusilə diqqətli surətdə ora qaytarmaq lazımdır. Ağdamın adətənəsini, o cürdə tutalım, bütövlükdə Qarabağın özünə məxsus adət-ənənəsini. Bu məsələdə görünür, məsələn, belə deyək də, Folklor İnstitutunun üzərinə çox böyük iş düşəcək. Orada müəyyən bir şöbələr yaratmaq, bu adət və ənənəni yenidən bərpa eləmək, teatr vasitəsilə, televiziya vasitəsilə o adət ənənənin təbliğ olunması, bəli, təzdən qayıtmaq biraz çətin olacaq. Amma eləyə bilsək, əgər o Qarabağlı mədəniyyətini ora qaytara bilsək, elə bilirəm ki, biz kifayət qədər irəliləmiş olacaq. Azad müəllim, uzaq qohum yaxşıdır, yoxsa yaxın qonşu? Yoxsa heç biri. Yoxsa hər ikisi. Bilirsiniz, elə yaxın qonşu da yaxşıdır, uzaq qohum da yaxşıdır. Necə? Nə mənada? Qohum qohumdur. Sən qohumu Allah Taala səni o qohumla qohum eləyibdir. Birləşdirir. Sən zəhmət çəkib öz qohumluq əlaqələrini yerinə yetirməlisən. Məsələn, bu mənada bəkəmdə Azərbaycanda ən zəif adam mənəm. Çünki mənim peşəm, sənətim elədir ki, imkanım olmur, bütün qohum əqrəbəmi itirim, axtarım. Ürəyimdən keçir, oturanda bir yol gedəndə bir maşında yadıma salıram ki, mən filan rayonda bir qohumum var. Heç çoxdandır mən onun keyfini soruşmuram. Neyniyim ki, mənim həyat tərzim belədir? Mənim gecəm və gündüzüm yoxdur. Eyni zamanda da yaxın qonşu. Yaxın qonşu tamam başqa şeydir. Sən şansdır əslində. Başın ağrıyanda birinci onun üstünə yürürsən. Bəli. Bir şey olanda birinci ona deyirsən. Yaxın qonşunun olması böyük şansdır. Amma sən özün də gərək biraz ona layiq olasan axı. O da var. Sən özün də nə cür qonşusan. Yaxşı qonşu istəyirsənsə, yaxşı qonşu olmalısan. Sən nə cür qonşusan, bəli. Yaxşı qonşu istəyirsənsə, özün də yaxşı qonşu olmalısan. Qarşılıq olmalıdır hər şey. Bəli. Amma mən hər halda atalar sözüdür, düzdür. Mən bu atalar sözündən bir qədər də razı deyiləm. Hansı ilə? Qohum qohumdur. Uzaq da olsa, yaxın da olsa, qonşu da qonşudur, sənin yaxınındır.
Əlbəttə. Çox təşəkkür edirik. Az öncə də qeyd elədim ki, həqiqətən dərs dadında, bir leksiya dadında bir müsahibə oldu. Allah eşqinə, Allah eşqinə. Çox sağ olun, təşəkkür edirik. Mən sizə minnətdaram ki, şərait yaratdınız, söhbət elədik, tamaşaçılarla bir görüşdü bu mənim üçün. Çox sağ olun, çox təşəkkür edirəm. Diqqətinizə görə var olun. Biz təşəkkür edirik ki, siz gənclər haqqında bir böyüyümüz olaraq bu qədər müsbət fikirdə sizdən bu sözləri eşitmək çox xoş oldu. Bəli. Sağ olun, çox sağ olun. Çox sağ olun. Nafə, xoş gəlmişsiniz. Təşəkkür edirik ki, bu möhtəşəm ifa ilə bizim verilişimizə rəng qatdınız. Dostlar, nəzərinizə çatdırım ki, qonağımız gənc ifaçı Nafəl Aslanovdur. Bir daha xoş gəlmişsiniz. Təşəkkür edirəm. Salamu aleyküm. Necəsiniz? Biz yaxşıyıq, çox sağ olun. Siz necəsiniz? Təşəkkür edirəm. Yaxşıyam mən də. Tək yaxşı olasınız. Bu iki fərqli musiqinin, fərqli dildə, fərqli üslublarda olan musiqinin birləşməsindən danışaq ki, əslində maraqlı bir kombinasiyadır. Necə yarandı bunun hekayəsi? İdeya hardan gəldi? Həyat sən də qəribəsin. Bilirsiniz ki, Qaya qrupu. Bəli. Bunun bizim belə deyək də kvartetimiz ifa eləyib. Biz belə deyək də müasirləşirik və musiqilərimiz də müasirləşir. Təbii ki, düzgün musiqidən gedir söhbət.
yaxşı musiqi həmişə sayılıb, seçilib və dinlənilib. Həmişə də aktualdır. Həmişə də aktualdır. Və elə, belə deyək də, elə oradan yarandı ki, E-Həyat və ikisi də, belə deyək də, E-Həyat, sən nə qəribəsən, Azərbaycan üçün çox dinlənilən və çox popülər bir mahnıdır. Demək olar ki, hər tədbirlərdə ifa olunur. Sveyda dünyaca məşhur bir mahnıdır. Dedi, belə bir sintez eləyə və belə bir ideya gəldi və bu mahnı belə yarandı. Biz bugün qohumluqda və qonşuluqdan danışırıq. Bizə maraqlıdır ki, siz necə? Qohumcanlısınız yoxsa yox? Yox. Bəs niyə səbəb? Yox, təbii ki, zarafat edirəm. Əslində, qohumcanlıyam, təkliyi sevmirəm. Amma sizin dizin zarafatla deyərlər deyə bir söz də var da. Həmcə çalışmışam ki, əhatəmdə çox yaxınlarım, əzizlərim, qohumlarım olsun. Uzaq qohum yoxsa yaxın qonşu? Həm yaxın qonşu, həm də uzaq qohum. Xətrinə dəyməyək. Heç kəsin xətrinə dəyməmək üçün. Bəs sizcə qohumların insanların psixologiyasına təsiri necədir? Yəni, bir gənc olaraq kənardan qohum və ya qonşu müdaxiləsinə məruz qalmışsınız? Bizdə belə bir ifadə vardır. Ay, qonşu görər nə deyər, ay, qohum görər nə deyər, cəmaat nə deyər. Yəni, bu fikirlər absurd bir fikirlərdir. Siz həyatınıza tətbiq eləmirsiniz? Mən həyatda bir dəfə yaşayıram. Təbii ki, çərçivə daxilində mən öz yer işimi də bilirəm, hara getdiyimi bilirəm, nə oxuduğumu bilirəm. Yəni, insana görə özünü tanıyırsa, bilirsə, qonşu nə deyər və yaxud da ki, qohum nə deyər fikri önəmlidir. Bəli, haradasa dinləyərsən, hörmət mənasında, amma təbii ki, sonda öz bildiyi verəcəksən. Yəni, mən belə bir insanım. Bəs sənətdə, musiqidə kimlərin məsləhətində qulaq asırsınız? Məsələn, bir mahnını ifa etmək istəyəndə ilk kimdən gedib məsləhətləşirsiniz? Belə deyək də, daxildə ikinci bir Nofəl var. Ondan danışıram. Yəni, özünüz-özünüzdə? Yox, zarafat edirəm. Təbii ki, müəllim var. Kimlər ki, mənə vokal dərslərində mən dərs alıram. Yəni, nə qədər yaşayırsan, nə qədər oxuyursan, bir o qədər də öyrənirsən. Çünki əlbəttə ki, vokal müəllimi sənə düzgün texnikanı öyrədir, nəfəs almağı öyrədir. Amma ifaçı mən özümdən götürürəm. Daha çox püxtələşir səhnələrə çıxanda, yeni-yeni mahnılar oxuyanda, yəni bu daimi hal olanda həm səsi onun mutasiya dövrünü keçir. Və tam oturur, bəli, tam oturuşur və özünü daha da, belə deyək də, profesional hiss eləməyə başlayır. Amma o demək deyil ki, yəni bundan da bitməlidir. Xeyr, davam eləməlidir, davam eləməliyik. Həyat bir mübarizədir və, belə deyək də, güclü olan qalib gəlir. Bir tendensiyası var bizim. Təbiyyətin qanunudur. Bəli. Bəs, Nofəl, maraqlıdır sizin fikriniz ki, dediniz ki, Azərbaycanda, xüsusən də sənətdə güclü olan qalib gəlir və hal-hazırda çox izlənən, çox dinlənilən mahnılar ki var, kliplər ki var. Onlar doğrudan da güclüdür mü? Nə düşünürsünüz? Doğrudan da həqiqətən güclü olan mı qalib gəlir Azərbaycan cəmiyyətində ya da YouTube trendində? Desəm ki, güclü olan qalib gəlir, yalan demiş olaram. Azərbaycan trendinə baxsaq, bəli, daha çox düzgün olmayan musiqilər öndə gedir. O ki, qalır ki, düzgün olan musiqi, belə deyək də, o kütlə ki, hansı ki, o var ifaçıda, misal üçün, mənim özümdən götürəm, mənim milyonlardan baxışım yoxdur, durum deyim ki, mənim milyonlardan baxışım var, xeyr. 5 min, 10 min, 100 min, 200 min varımdır, bunlar yəni mənim üçün, belə deyək, bəsimdir. Yəni, fikrinizcə əsas kəmiyyət yox, keyfiyyətdir, keyfiyyətli izləyicilərin olması daha önəmlidir. Əlbəttə ki, misal üçün, o musiqilər ki var, hansı ki biz düzgün musiqi demirik də, belə deyək, orada sənə qulaq asarlar, amma sən sabahsı gün konsert versən, heç bir nəfər sənin konsertə gəlməyəcək. Daimi olaraq, daimi bir şey yoxdur təbii ki, belə o kütlə ki var, yəni o səni izləməyəcəkdir, yəni belə də, yəni yaddan çıxıb gedəcəksən. Bir müddət, hə, trendə düşərsən, bir müddət qalarsın. Sonra 10-15 ildən sonra, hə, filan kəs var idi, hə, belə bir yada düşərsən. Yəni, keyfiyyətli yaradçılıq hər zaman daha qalıcı olur, deyirsiniz. Əlbəttə ki. Azərbaycan çox istedadlı bir, belə deyək də, torpaqdır.
istedatlı gənclər var, istedatlı dahi insanlar yetişdirib. Yani elə bir, misal xanım da var, həm xanım, həm kişi deyir ki, qardaş, oxumuram da, mən başqa yerdə gedirəm. Və yaxud da ki, kimsə ailə həyatı qurur, amma baxırsan ki, oxusa elə adam qulaq asmaq istəyir, ay nə gözəl. Bəzi kriteriyalar var ki, onlardan keçə bilmirlər. Təbii ki, o da başa düşüləndir. Əlbəttə. Amma əgər bu yol varsa, bu yol açılıbsa sizin üçün, mütləq şəkildə davam eləmək lazımdır və həmin insanlara dəstək olmaq lazımdır. Eynən, bizcə deyil. Biz də hər zaman çalışırıq ki, gənclərimizə dəstək olaq. Çox təşəkkür edirik gəldiniz üçün. İşlərinizdə bir daha uğurlar arzulayıram. Çox sağ olun, təşəkkür edirəm. Hə, Mahlə, qohumluqdan danışdıq, qonşuluqdan danışdıq. Sənin fikrin nədir? Elə mən də Azad müəllimə qatılıram. Uzaq qohumun da öz yeri var, yaxın qonşunun da. Bəs sən? Açığı deyim ki, mən bütün münasibətlərdə səmimiyyətin və hörmətin tərəfdarıyam. Amma indi sağollaşmalıyıq. Dostlar, daha bir buraxışımızın sonuna gəldik. Bizi sosial şəbəkələrdən izləməyi unutmayın. Sağ olun. Salamat qalın. Çəkin, təşəkkürlər, Şahan. Çəkin, mən qaçıram futbola baxmağa. Ay, qaç.